Son aylarda ərzaq məhsullarının bahalaşması əhalinin az təminatlı təbəqəsinin yaşayışına təsir göstərib və narahatlıq doğurur. Kameramıza danışmaq istəməyənlər acı da olsa bildirdilər ki, ailədə az yaşlı uşaqlarının olmasına baxmayaraq, aylardır ki, ət yemirlər, övladlarının istədikləri meyvələri, dondurmanı belə ala bilmir, hətta çörəyi nisiyə yazdırırlar. Geyimə, başqa əşyalara gəlincə bunları çoxdan unudublar. Azam budur çöllərdə, 165 manat alıram, bankə düşmüşəm, bank pulumu tutur, mənə də qalma olmur, çətinlikdir, dolana bilmirəm. Ərzaqlar ala bilirsinizmi yaşamaq üçün minimum? Çətinlikdir, yox. Bəs bu bilirəm. Sosial müdafiə üçün? O mənə düşmür. Düşmür. Deyirsən, şarvarı yekədir, oğlan əsgər gedib gəlib, qız da 24 yaşındadır. Sənə mənə deyir ki, işləyirsən də, sənə düşsən işləməsin. Də işləsən də, tək olsun, sənə düşsən. Da yekədə qovurlar özlərini idarə edə bilər. İşləyib özlərini saxlaya bilər ki, ona görə oraları onlar işləyirmi bəs uşaqlar? Oğlun işi olanda işləyir, olmayan da işləyə bilmir. Bəs bu dolanışınızı necə edirsiniz? Yəni, o sizin maaşınız sizə bəs eləmirsə, bəs bu ərzaq, qida, bu tip şeyləri, yəni bax olduğuna görə necə alırsınız? Elə vaxtı yara alır, yara almır. Baxır da indi qədərmi hər şey. Əməkdaşımız paytaxt bazarlarından birində çəkiliş apararkən, satıcılar da yaranan durumdan narazılıqlarını dilə gətirdilər. Onların sözlərinə görə alıcılıq qabiliyyəti aşağı düşüb. Bu vəziyyət onlara da təsirsiz ötüşmür. Savadlı qadınam, gəlib bazarda işləyirəm. Ailəmi dolandıramıram. Yoldaşım 2 dəfə əməliyyat olub, ürəyi xəstədir, pensiya almır, bir şey eləmir. Nədir, baha-bahalıyı sata bilmirik, millət dala bilmir. Bahalıq başalıb gedir. Qiymət çox bahadır. Gələndə bazarın müdiriyyəti var. Alıcılıq qabiliyyəti düşür. Çox düşür, heç sata bilmirik. Gündə 200-300 manat alver eləyirdi, indi 700 manat alver eləmirik. Cəmaatın imkanı yoxdur qardaş ət almağa. Çək ki, haran istəyirsən çək. Alıcılıq qabiliyyəti düşür, biz var düşür. Yox, heç cəmaatdə imkan var ala. Pul yoxdur, iş yeri yoxdur cəmaat ət ala. Çək, tərəzin çək qardaş. Yetim, nəyə alsın? Nəyə alsın? Artıqlaması ilə verirəm. Yala. 10 qramda artıq. Mən çəkiliş yaparım, xeyri ola. Bəs siz nəyə görə qoymursunuz biz buna çəkiliş? Mən sizi ona görə qoymuram, bu xüsusi bazardır. Üzərləşmiş bazardır. Siz gəlmişsiniz, xoş gəlmişsiniz. Ancaq gələndə axtararlar müdiriyyəti, deyərlər ki, mən jurnalistəm, gəlmişəm filan kanaldan. Bu məqsəd üçün çəkiliş aparacağım. Mən bilməliyim də bunu. Mən bilmədən, mənə kənardan deyirlər ki, bazarda çəkiliş yaparır, xeyri ola. Bax, bunu deyirəm də sən. Mən etiraz edirəm, bəli. Mən bilməliyəm ki, sən kimsən və niyə çəkiliş yaparırsan. Başqa söz demirəm mən sən. Kütləvi informasiyalar haqqında 8-ci qanunlu. Mən qanun zətin. Bilmirəm, mən üst qanunumdan deyirəm sənə. Mənim qanunum budur. Özünü bazarın rəhbəri kimi təqdim edən şəxs isə Kanal 13-ün müxbirinə heç bir qanun filan tanımadığını bildirərək təzyiq göstərdi. Gəlib burada çəkiliş aparım mənə ki, xoş gəlir, nə olar? Məlim, deməli siz bizi bazardan... Xeyr, mən çəkildik, çəkməkdə, qoymayacağım səni. Başa düşürsən, bas bayra dedim, ne sənə? Gəl, işin danın ki, gəl. Bütün Azərbaycan sənə sifətini görəcək. Gəlirəm. Thank you.